Üveit xəstəliyi xalq arasında göz içi iltihabı olaraq bilinən xəstəlikdir. Üveit xəstəliyini iki böyük alt qrup altında birləşdirə bilərik. Bir sistemi xəstəlikləri bağlı olan üveitlər, bir də ki, enfeksiyoz xəstəliklərə bağlı olan üveitlər olaraq qruplandıra bilərik. Gözdə yerləşim yerinə görə ön, orta və arxa üveitlər olaraq üç qrup altında birləşdiririk. Üveit xəstələrinin hiss elədikləri simptomlar ilk başda gözdə ağrı, qızarıqlıq, bulanıq görmə, bu kimi şikayətlərlə həkimə müraciət edirlər. Bu şikayətləri olan xəstələr, əgər üveit diaqnozu qoyulubsa, diaqnoz qoyulduqdan sonra üveitin səbəbini araşdırmaq önəmlidir. Əgər xəstəlik sistemi xəstəliklərə bağlıdırsa, digər həkimlərlə birlikdə iş birliyi eləyərək xəstəliyin səbəbini araşdırırıq. Xəstəliyin səbəbi araşdırıldıqdan sonra ona uyğun tedaviyə başlayırıq. Və ikinci bir səbəb, əgər enfeksiyoz xəstəliklərə bağlıdırsa xəstəlik, yenə də enfeksiyoz səbəbə uyğun müalicə başlanılır. Üveit xəstəliyinin ən böyük negativ tərəfi müalicəyə gec tabe olmasıdır və təkrarlayan atakların olmasıdır. Üveit xəstəliyi zamanı ən böyük hədəfimiz xəstəliyin ataklarının, yəni təkrarlamasının qarşısının alınmasıdır. Xəstəliyi müalicə etdiyimiz dövrdə hələ də xəstə gözündə yenə də ağrı, qızarıqlıq, bulanıq görmə kimi şikayətlər hiss edirsə, mütləq həkiminə təkrar müraciət etməlidir.